Sabahınız mübarek. Yoy. Sabahınız xeyir. Bayramınız mübarek. Akşam hardayıq? Moskvada yaşayanlar. Restoranda. Azərbaycan restoranında. Çal çağır. Qıyxırıq. Deməli, yedik, içdik, oxuduq, Zontik ara qoyuqları. Allah sənə qurban olub, belə şey yoxdur. Gəlin qəşək deyək, gülək, yeyək, içək, oxuyaq, oynayaq. Restoran Azərbaycandayıq axşam. Yaxşıyam, sən necəsən? Sən nə deyirsən? Ay, nə salın de. Ay olsun. Yaxşı. Qoy. Mənə vermə, qoyma yerə. Vurur Allah. Mənə gəl buna çək. Ay koç, fidan. Hadi koç. Az məni bundan çək. Ya koyma, koyma. Ay Allah, hep sıkıldı Allah. Acaz gel. Görürsüz. Bax bunu da bacararam. Qəşəng. Allah hər kəsin ruzisini bol eləsin. Mən deyəndə ki, Qarabağın qızları qabiliyyətli olur, mən heç kim inanmırdı. Bax belə. Hər şeyi bacarmaq lazımdır. Deyirlər, müğənnilər iş görə bilmir. Amma vallah elə qəşəkdə iş görürlər ki. İndi bu soydu uşaqlar. Bunu təzdən isti suya salacağım ki, qəşək rahat bunu yolaq. Bizə nuş olsun. Restorandan sonra əziz dostlar, bizim hələ də bəli, davam edir məclisimiz. 100 yaşa. Diqqətinizə görə minnətdaram. Sizi sevirəm, valla Dilbər xanım. Sağ olun, hoşdu bize. Məktəb qutarasına. İnanırsınız, keç də olsa deyir. Bir dənə alqış verin bala. Sən özün dedin ki, mən istəyirəm, nə olar gedək də Sveta xala Bəli, Novruz babanın yanına gəldik, düzdür? Bax, Dilbər xanım toydan çıxıb, sənin üçün tortu gətirib. İnşallah, Merin toyunda. İnşallah. Birinci xınasında, Sonra sonra da toyunda. Bəli, inşallah. Toyunu özü. İnşallah. İnşallah. Ura! Təbriklər, 100 yaşa. Мы тебя очень любим. İnşallah, inşallah. Öpürəm sizi. Və mən demək istəyirəm ki, mənim burada da bir ailəm var. Bəli. Sevirik sizi. Can. Həmişə Nasir'in yaxşı olsun, valla. Mənə deyirlər ki, 4 dəfə Kərbalaya getdim, sən özün niyə yaparsan? Deyirəm, amma mən özümə görə getmişəm, də sənə kim var istəyirəm, biləm. Məndə nə var üzdədir? Elə 4 ayı, bir dəfə şuur elə başımın. Allah sizə saxlasın. Harmoniyanı müşahidə edeyim, mən bilmirəm. Valla nə oxuyayım? Akaba xanəndə olmuşam, indi başıma indi həyatdır, həm salıb bizi barımızandırır. Əmrətlərsiniz. Ay dostlarım mən ölsəm, ay dostlarım mən ölsəm məzardaşımı Allah qəbul eləsin. Dostlarım mən ölsəm məzardaşımı insanda seçin ruhuyum. Dünən paylaşdığım İranda baş verən bu hadisə bir çoxlarına məncə
çox təsir edir. Mən siyasətçi deyiləm, amma bəzi insanlardan çox dövlətimi, vətənimi sevirəm. Və mənim əgər Arazın o tayında 40 milyondan çox Azərbaycanım yaşayırsa və bugünəcə bir dənə də olsun Azərbaycan dilində məktəb yoxdursa, erməniyə qardaş deyən, ermənilərin problemini özünə qırmızı xət görən molla rejiminin nifrəti daha da çox olmalıdır. Və əgər bir 19 yaşında gənc idmançı, dünyada tanınan bir idmançı molla rejiminin əleyhinə durursa və onu edam edirlərsə, bu deməkdir ki, bizim də ölkəmizdə ağalarının tərəfi tutanlar məncə əllərini vicdanlarına qoysunlar və bəyənmirlərsə ölkəmizi geçsinlərlə o ağalarının doğulduğu, böyüdüyü ölkədə yaşasınlar. Amma bura Demokratik Azərbaycan Respublikasıdır. Ağalarının qanunu. Salam dostlar, necəsiniz, nə var, nə? Bu yolda bir gözəl xanım var. Mən onu o qədər çox istəyirəm ki, hər dəfə onu görəndə görüşürəm onunla, salamlaşıram. O qədər yaxşı insandır ki, o qədər pozitiv insandır ki. Bax, məni gördü, sevindi. Bax, necəsən? Halal. Keyfin necədir? Ya. Öpürəm. Mən də səni öpürəm. O qədər gözəl insandır. Tut bunu, maşından siqnal verir. Öpürəm səni. Olmuyor. Sağ ol, Rəb. Sağ ol. Sağ ol, sağ ol. Sağ ol. Allah korusun, Allah kömək olsun. O qədər gözəl insandır, o qədər qəlbi gözəl.